Torpaq çit səpində hazırlanarkən işlər bir neçə mərhələdə görülür. Misal üçün arat sonuncu mərhələ sayılır. Torpaq tam arata düşdükdən sonra artıq çit səpinin üçün də hazır olmuş olacaq. Xan Məmməd Xan Məmmədov Sabirabad rayonunun Ulacalı kənd sakinidir. Bu mövsüm 70 hektar sahədə çiğit səpməyi planlaşdırıb. Çiğit əkiləcək sahənin 50 hektarında yaz aratını da artıq başa çatdırıb. Təsərrüfat sahibi deyir ki, çiğidin daha yaxşı inkişaf edə bilməsi üçün gərək agrotexniki tələblərə diqqət edilsin. Bu həm də bol məhsuldarlığın əsasıdır. Ayın 17-sindən suvarmaya başlamışıq. Hər gün, əgər su yaxşı olarsa, 5-7 hektar arasında biz suvarma apara bilirik. Torpağın üst qatı örtülməlidir. Torpağın üst qatında olan böyük daşlar suda qalmalıdır ki, ərisin. Ola bilsin ki, 2 gün qalır. Torpaq əgər yaxşıdırsa, deməli, az da qala bilər. İmtihası bizə əsas lazımdır ki, torpağı istatsın. Ümumiyyətlə, pambıq əkiləcək sahədə əkinə qədər həm qış, həm də yaz aratı aparıla bilər. Bunlardan daha yaxşısı qış aratı hesab edilir. Çünki torpaq mövsüm üçün daha əlverişli hala gəlir. Bu il isə təsərrüfatçılar daha çox yaz aratına üstünlük veriblər. Bunun başlıca səbəbi isə hava şəraitinin qış ayları üçün xarakterik keçməməsidir. İkinci şumu da olunub, gördüyünüz kimi malası da çəkilib. Tirələri vurulub, üstündən də ki, arat olunub, qışlamış ziyan vericilərin məhv olunmasının daha yaxşı effekt verir. Bu torpağın elə bir ki, mümbit qatının daha yaxşı tutması, əkilmiş elə bir ki, pambığın yay boyunca susuzluğa davamı üçün arat olunması ki, şərtdir. Mütəxəssislər də çiğidin arat olunan yerə əkilməsini məqsədə uyğun hesab edirlər. Bu amil bir çox səbəblərlə izah edilir. Arata əkdiyin yer qaysağa düşmür. Torpaqda nəmlik var. Keyfiyyətdə əksin, lazımı dərinlikdə əksin, selkalar düzgün nizamlansa, 95-100% arasında həmin sahələrdən çıxış almaq olur. Amma səhv suvarda bəzən toxumlar qaysağa düşür və yaxud da su tam çıxmır həmən sahəyə. Görsən, birisi quru qalır, birisi qaysaq bağlayır, birisi su çox durur, çürüyür. Qeyd edək ki, bu il Sabirabadda 10.700 hektar sahədə pambıq əkini planlaşdırılır. Bu sahələrin 1.500 hektarında artıq arat tam başa çatdırılıb. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Samir Oruc, ASTV Xəbər.